dünənlərə dövriyə ziyarətlərini elədik, axşam Peyğəmbərin ziyarətini elədik. Gəldiyimiz Cəmşəkildə axırıncı ziyarətlərimizdir. Ki, bura demək olar ki, çox gəlinmir. Hətta Mədinəyə gələnlərin içində bu yerin nə olduğunu bilməyənlər də var. Biz hər dəfə Bozbilirik gətirək ki, nəinki özümüz zəvvallar da görüb bilsinlər ki, haradır. Peyğəmbərimizin sağlığında möcüzələri çox olur. Ayı əli ilə bölməsi olsun, ən böyük möcüzələrindən biri Quran-ı Kərim olsun, ağacı yerindən gətizdirmək olsun və s. Ölü diriltməyə kimi çox möcüzələr olur Peyğəmbərin. Onlardan biri də Peyğəmbərimizin yaşıl günbəzi ki, ziyarət elədiyi və bu istiqamətləri. Buradan girdik düz sola. Yəni, bayır, haranı göstədirəm, oradadır. Peyğəmbər ki, Məkkədən gəldi Quba məscidinə, Quba məscidindən gəldi, daxil oldu olduğumuz şəhərə, Mədinə şəhərinə. Yaşadığı ev yaşıl günbəzin altı idi, bilirik. Orada qalırdı, yəni öz evi idi. Həddən artıq isti olduğu üçün biz bu turda isti görmədik. Adətən indi də isti olur, indiki dövrdə də. Amma Peyğəmbərin zamanında indikindən də qat-qat artıq isti olur. Möcüzələrindən biri o olub ki, Peyğəmbərin bir bulud Peyğəmbər evdən çıxanda hara gedirmişsə, Peyğəmbərin başının üstündə gedirmiş, Peyğəmbəri istidən qorusun, kölgə salsın. Peyğəmbər qayıdırmış, evinə daxil olurmuş, yenə bulud gözləyirmiş onu ki, o birisi gün yenə Peyğəmbər çıxanda. Bu hadisə 6 ay baş verib. Yəni 6 ay bir bulud Peyğəmbəri izləyib, takip edib, həmişə ki, onu istidən qorusun. Buluda ərəblər qəmmamə deyirlər, qəmmamə. Gördüyümüz məscidin adı, baxın orada da yazılır. Möhtəzəyə baxın, Əl-Qəmmamə, yəni Məscid-il Qəmmamə, bulud məscidi. Həmin buludun dayandığı yer təqribi bu istiqamət olur.